Azərbaycan Demokratiya və Rifah Partiyası 7 oktyabr tarixində etiraz aksiyası keçirəcək. Bununla bağlı məlumatı sözgedən partiyanın sədri Quba Dibadoğlu öz Facebook profilində paylaşıb. Stat. Azərbaycan Demokratiya və Rifah Partiyası 7 oktyabr 2022-ci il saat 14-15-ədək Rusiyanın Bakı səfirliyi qarşısında etiraz aksiyası keçirəcək. İşğalçı Rus qoşunlarının Qarabağdan çıxın şuarı səsləndirəcək. Bu barədə Bakı şəhər icra hakimiyyətinə məlumat məktubu göndərilib. Statın sonu. Türkiyədə azərbaycanlı deputat Əhliman Əmiraslanovun oğlu uğurlanıb. Deputatdan oğlunun sərbəst buraxılması üçün 10 milyon dollar tələb olunub. Məlumata görə danışıqların nəticəsi olaraq oliqarx deputat oğlunun sərbəst buraxılması qarşılığında 5 milyon dollarla keçməli olub. Onun hazırda Bakıda olduğu bildirilir. Azərbaycan-Ermənistana delimitasiya üzrə iki tərəfli komissiyanın növbəti iclasının oktyabrda keçirməsini təklif edib. Bu təklifi Azərbaycan Xarici İşlər Nazirinin başçısı Ceyhun Bayramov erməni həmkarı Ararat Mirzayana ötən gün Cenevrədə başlayan görüşdə deyib. Görüşlə bağlı məlumatda bildirilib. Delimitasiya olunmamış sərhəddə baş vermiş gərginliyi nəzərə alaraq delimitasiya üzrə iki tərəfli komissiyanın növbəti iclasının əvvəlcədən razılaşdırıldığı kimi cari ilin noyabr ayında deyil, oktyabr ayında keçirilməsi Azərbaycan tərəfindən təklif olunub. Xocavənddə silah sursat aşkarlanıb. Belə ki, Xocavənd rayon polis şöbəsinin əməkdaşları tərəfindən işğaldan azad edilmiş ərazilərdəki tərk edilmiş hərbi mövqelərdən silah sursatın və partlayıcı vasitələrin toplanması istiqamətində aparılan tədbir zamanı 3 avtomat, 1 pulemyot, 48 əl qumbarası, 1 mərmi və digər sursatlar götürülərək adiyyatı üzrə təhvil verilib. Rusiya Ukraynanın aqressiyasına cavab olaraq nüvə silahı tətbiq etsə, NATO buna qarışmayacaq və Kiyev bunu qismən olsa bilməlidir. Bu barədə Rusiya Təhlükəsizlik Şurası sədrinin müavini Dmitri Medvedev öz Telegram kanalında yazıb. Stat. Təsəvvür edin ki, Ukrayna rejiminin ölkəmizin mövcudluğuna təhlükə yaradacaq geniş miqyaslı aqressiyasına qarşı öz ən güclü silahını tətbiq edəcək. Düşünürəm ki, NATO heç bir halda konfliktdə birbaşa iştirak etməyəcək. Statın sonu. O qeyd edib ki, Washington, London və Brüsselin təhlükəsliyi NATO üçün heç kimə lazım olmayan Ukraynanın taleyindən daha önəmlidir. ABŞ və Avropa demaqları nüvə apokalipsisində ölməyi düşünmür. Ona görə istənilən silahın tətbiqinə göz yumacaqlar. ABŞ İrandan neft alan Hindistan şirkətinə sanksiya tətbiq edib. Washington İrandan neft alaraq Çinə satan Hindistan şirkətinə qarşı iqtisadi sanksiya tətbiq edib. Rəsmi Dehli sanksiyaya hələ reaksiya verməsə də yaranan vəziyyəti diqqətlə araşdırdığını bildirib. Çeçen döyüşçülərindən ibarət daha bir dəstə Ukraynaya yola düşüb. Bu barədə Çeçenistan Respublikasının başçısı Ramzan Kadrov məlumat yayıb. Kadrov onu da əlavə edib ki, bundan əlavə daha bir hərbi birləşmə Ukraynaya yola salınacaq ki, Ukrayna ordusu üzərində hücumların ardı arası kəsilməsin. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.